Əməliyyat komando birliklərinin yaradılması eyni zamanda ordumuzun komandanlığı qarşısında duran digər konseptual problemi də həll edir. 44 günlük vətən müharibəsindən əvvəl işğaldan azad olunacaq ərazilərin reliefini nəzərə alaraq ordumuzda dağ piyada birliklərinin artırılması haqqında çox danışılırdı. Müharibə zamanı xüsusi təyinatların digər birliklərlə koordinasiyada fəaliyyətindən irəli gələn məsələlərin təhlili göstərdi ki, dağ şəraitində moto atıcılarla xüsusi təyinatların hazırlığında olan fərqlər ən ciddi şəkildə özünü dağ, dağlıq meşə və qayalıqlarda bir üzə verir. Lakin ordumuza model olaraq gətirilən Türkiyə Silahlı Qüvvələri Komando Təlim Proqramının özəyinin mahiyyətcə dağ komando kursundan ibarət olmasını nəzərə alaraq, əməliyyat komando birliklərinin fəaliyyət spektri dağ atıcı funksiyalarını da əhatə edə bilər. Yəni, faktik olaraq əməliyyat komando birlikləri eyni zamanda hər bir ordu korpusunun sərəncamında olan dağ atıcı birliyidir də. Bu məqam Türkiyə Silahlı Qüvvələrinin Şərqi Anadolu'da kolordu komandanlığı səviyyəsində həyata keçirdiyi əməliyyatlardan aydın görünür. Beləliklə, ordumuzda əməliyyat komando birliklərinin yaradılması, quru qoşun korpuslarının həm xüsusi əməliyyatlar, həm terrorla mübarizə, həm də dağ şəraitində fəaliyyət baxımından daha da müstəqil və çevik olması deməkdir və ordumuzun elmi əsaslarda müasirləşməsi istiqamətində atılan növbəti strateji əhəmiyyətli bir addımdır.